Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sonuna kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Prezident İlham Əliyev Vəliyevin Azərbaycan Respublikası Müdafiə Nazirinin birinci müavini Azərbaycan ordusunun baş qərargah rəisi təyin edilməsi haqqında sərəncam imzalayıb. Milli AS Azərtaca istinadən bildirir ki, sərəncama əsasən General-Leytenant Vəliyev Kərim Tofiqoğlu Azərbaycan Respublikası Müdafiə Nazirinin müavini şəxsi heyət baş idarəsinin rəisi vəzifəsindən azad edilərək, Azərbaycan Respublikası Müdafiə Nazirinin birinci müavini Azərbaycan ordusunun baş qərargah rəisi təyin edilib. Sərəncam imzalandığı gündən qüvvəyə minir.